deyib. Kimdən sifariş gəlibsə bilmirəm. Hələ biz də cəmaatdan eşitdik ki, deyirmiş ki, mən nə qədər sağam, onlar qaz görməyəcək. Ona nəyə gəlib xidmətə gəlməyib sizə əhali? Bilmirik, başımız. Bilmirik biz, bilmirik. Yəni kimlə deyir, mən sizə qaz çəkənəm. Ağdaş rayon Yuxarı Ləhki kənd sakinləri Kanal 13-ə danışaraq bildiriblər ki, onların qaz problemləri illərdir həll olunmur. Onlar qışda soyuqdan evdə otura bilmədiklərini, odun almağa imkanlarının olmadıqlarını qeyd edirlər. Şikayətçilərin sözlərinə görə, Azərbaycan televiziyasında kənd nümayəndəliyi danışaraq kənddə qaz probleminin olmadığını bildirsə də, bütün deyilənlər yalandı. Onların problemlərinə illərdir baxan yoxdur. Sakinlər Kanal 13 vasitəsilə ölkə başçısına müraciət edib, bu problemin tez bir zamanda aradan qaldırılmasını xahiş edirlər. Bizim problemimiz qaz problemidir. Biz istəyirik ki, kəndə qaz çəkilsin. Bizim 160 evin qazı yoxdur. Biz ancaq tələbimiz budur ki, bizə də qaz çəkilsin. Böyrümüz, başımız hamı qazlaşır, biz ortada qalmışıq. Bəs sizin bu belə deyək, Ləkinin icra nümayəndəsi olsun, istərsə də belə deyək, bələdiyyəsi olsun, dövlət kanalı, yəni AzTV-də çıxıb çıxış edərək bildiriblər ki, bizim qəsəbədə və yaxud da aşağı yuxarı qəsəbədə, yəni Ləkidə, yəni qaz problemi heç nə yoxdur. Baxın, bu haqda nə deyə bilərsiniz? Düz deyir ya səhv deyir? Səhv deyir. Səhv deyir. Yəni onda belə çıxır ki, sizin bələdiyyəniz icra nümayəndəsi yalan danışır. Yalan danışır. Prezident aldadır da. Yalan danışır. Dövlət televiziyasına ölkə başçısını aldadır. Yəni bu biz orada falan şey eləmişik, biz orada falan şey etsə əslində olmayıb. Baxın, nədir əsas çətinlikləriniz? Nə ilə bağlıdır? Qaz olmamaq sizə nə kimi çətinliklər yaradır? Bizə hər şeyə. Bizim uşaq körpə uşaqlarımız məktəbə gedir. Bizim problemimiz odur. Odun qoymurlar kəndə girməyə. Nə odun ala bilirik, nə qaz çəkilir. Odun girməyə kəndə. Bilmirik. Deyirlər ki, odun gəlməsin meşəyə kəndə. Güya ağac kəsmək cinayət. Ağac kəsmək cinayət. Qazı verim, qazı da sizə verim. Qaz da vermirlər. Meşəyə də deyir kamera qoyulubdu. Biz bax nə qayıraq. Yaxşı, bir ara sizlə söhbət edən zaman dediniz ki, gəlib sizi kimsə hansısa telekanal çəkib. Bəli, gəlib çəkib. Arabi. Arabi idi, nədir o kanal? Arabi çəkib. Bəli. Gəldi çəkdi. Bəs nə oldu bəs? Bütün hər yerə baxdı, yazdı, cəmaatı danışdırdı. Hər bir şey elədi, biz də arxayın dedik hə. Sonra cavab gəldi ki, nəsə yoxdur. Getməyib efirə. Heç efirə də getməyib. Verilmədi, heç ara verilmədi. Deyirlər ki, ya əllərindən alıblar, nə qarıblar, vallah nə. Hələ bir söz danışdı. Bilmiyorum. Yəni, bizə bir dənə xeyri olmadı. Bunun gəlib çəkilib getməyi. Bax, indi qaz yoxdur. Bax, sizə nə kimi çətinlik yaranır? Bax, nə ilə bişirirsiniz yeməyi? Evin istiliyi nə ilə eləyirsiniz? Yəni, çayıdır, sudur, nə ilə? Çayımızı, suyumuzu, bax, işıq olanda işıq da eləyirik. Tokla. Olmuyor, tokla. Nətər bəs eləyir? Yox, o da yazıyoruz, bunu da ödəmək lazımdır. Bu heç. Bir həftəyə bir dənə qaz balonu doldururuq. Həftədə bir qaz balonu. Nə gözümüz görür, nə ondan sonra canımız. Ayda 10 manat. Yeməyi tutaq qaz balonu elədiniz, işıqlanda çay elədiniz. Bəs evin istiliyi, evin istiliyi yoxdur. Yoxdur. Hava dolubdur, heç nəyimiz yoxdur. Hələ ki, oturmuşuq. Sən özün gözün qabağında getdin, çəkdin, gedib taxta şalmana yalvarmışam orada. Bir ay qapı bağlanan yerdə, un qırağından çıxan qırın qırtıqlardan alıb gətirmişəm, 180 manat pul vermişəm. İndi görək mən oğlanla qışı çıxa bilərəm bu körpə uşaqlarla. Dedi ki, bir aylıq şeydir, 180 manat pul vermişəm, bir ayda olanacaq. Sizin vasitənizlə kimə müraciət edib, nə tələb etmək istəyirsiniz? Biz sizin vasitənizlə sizdən artıq dərəcədə xahiş edirik ki, bilin bu şikayətimizə tələbimizi çatdırasınız. İlham Əliyevə çatdırasınız. Mehriban xanıma çatdırasınız. Bizə yardım eləsinlər. Yəni sizin rayon rəhbəri sizə baxmır da. Baxmır, getmişik, baxmır. İcraya da getmişik, baxmır. Siz bir ara deyəsən İpək yolunu kəsmişik. İpək yolunu da kəsmişik. İki dəfə yola da çıxmışıq. Yol ki etiraz olaraq yolu kəsdik. Heç nə olmadı. Heç nə. Bizə daha da lağa qoyurlar burdaylar. Dedilər ki, çox əlləşirlər. Niyə çəkdirmədilər bəs qazı? Çıxdılar, yol da kəsdilər. Elə bir söz gəldi, şayə yay. Hə, onlar güya danışıbdı ki, getdilər özlərin biyavr elədilər. Bayaq bir şey eşitdim. Mən siz danışan zaman dediniz ki, səfər etmişsə icra nümayəndəsi ol. Deyir ki, mən nə qədər buradayım, ora qaz çəkilmiş. Elə deyib. Kimdən sifariş gəlibsə bilmirəm. Hələ biz də cəmaatdan eşitdik ki, deyirmiş ki, mən nə qədər sağam, onlar qaz görməyəcək. Ona nəyə gəlib xidmətə gəlməyib sizə əhali? Bilmirik, başımız. Bilmirik biz, bilmirik. Yəni kimlə deyir, mən sizə qaz çəkənəm. Oldu, çox sağ olun. Siz də sağ olun. Allah razı olsun. Anadan olandan burada olmuşam, yəni burada yaşayırıq. Sizin müraciətiniz nə ilə bağlıdır? Qazdan. Qaz çəkilmir da, qaz çəkilmir. 25 ildir bizdə qaz yoxdur. Bir tərəfə çəkilib, bir tərəfində yoxdur qaz. Nə deyirlər, səbəb kimi nəyə bildirirlər? Səbəb kimi deyirlər, layihəyə düşmüyübdür, gücümüz çatmır deyirlər. Bəs bu vaxta kimi, 2018-ci ildir, bu vaxta kimi evinizə qaz işlətməmişsiniz?
keçmişdə olubdur. Qaz durbamız var. Var, var, qaz durbamız var. Bəli, olubdur. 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 Elə bil 25 il bundan qabaq olubdur. 25 ildir qaz yoxdur. İndi deyirlər ki, layihə düşür. Bəli, indi çəkilibdir. Elə bilcinən ki, evdə nədən istifadə edirsiniz? Topu qazdan, çırpıdan. Da ağaç məhəlləmizdə ağaç da qalmayıb. Kəsib qurtarmışıq. Hamısı yanılıbdır. Yoxdur, heç nə yoxdur. İmkanımız da yoxdur, iki bacıyıq. İkimiz də xəstəyik. Tələbimiz nədir? Tələbimiz qaz çəkilsin, daha bizə də. Bax, bu axtarısı müraciət eləmişsiniz. Eləmişik. İcra hakimində də olmuşuq. Nümayəndəsi gəlib mənə deyib puldan çəkdir. Tofiq İbrahimovun qəbulunda olmuşsunuz? Bəli, bəli, olubdur. Nümayəndə göndərib. Sonra? Nümayəndəsi gəldi burada, mənə dedi ki, puldan 10 dəqiqəyə çəkmək olar. Qazda işləyənlər. Demədi, məsafəsinə baxır dedi. Məsafəsinə. Mən imkanım var idisə danıyıram onu. Qazı elə odun alıb yandırardım da. İmkansızlıqdan belədiyən də yandı olmuşuq demişik. İcra nümayəndəsi də kəndimizdə olmuşuq. Deyir gücümüz çatmır. Bizlik də öyle deyirlər. Demişik, o tərəfə çəkmək gücümüz çatır bu tərəfə. Demişik, deyirik. Deyir bizlik də öyle. Mən qaz çəkənəm deyir. Sizdən çox-çox xahiş edirəm ki, bizim yuxarı qazlansın. Bütün kəndimizin hər yeri qazlandırıb, 168 ev qaz verilməyibdir. Mən 5 dənə nəvəm məktəbə gedir. Özüm də xəstəyəm. Balalarım, nəvələrim körpədir. Oğlanlarım heç harada işləmir oğlum. Gedib haradansa satın, çırpar, gətirib hələ pulunu verə bilməyib. Səhər evdə, yandırma, evdə yandırmağa. Hamısını o çırpının odun ocağının üstündə edirəm. Evim də oğlumdan ayrılır. Səhər tezdən dururam, üşüyüşə. Gəlirəm odunu ala bilmirəm, imkanım yoxdur. Gəlirəm görüm oğlum evində isinə bilərəmmi? Özüm keçən xəstəxanada yatmışam, Bakıda 2 ay yatmışam. İndi gəlin narahatlaşın. Sizə xahiş edirəm ki, tələbim sizdən qaz istəyirəm. Heç istəmirəm. Sizdən qaz istəyirəm. Bizim vasitəmizə kimə müraciət etmək istəyirsiniz? Mən yuxarılara. Mehriban Əliyevədən xahiş edirəm. Bizim cənab prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, körpələri nəzərə alsın, bizə qaz versin. Biz xəstəyik, yazığıq, bağlarımızı dolandıraq. Heç olmazsa oduna verdiyimizi qaza verək. İşığı nətər veririk, qazı heyrək, canımı çıxıb verəcəyik. Olsun ki, bizə qaz verilsin. Balam, bax, qaz burada qutarır. Bax, buradan qaz gəlib, buradan uyuza qaz yandırmır. Bax, böyrədəyin çəkinən, bax, burada odun yandırır. Bu məhliyə çəkilməyib. Bu həyət qalıb. Yəni, bura kimi çəkilib, buradan buyuz odun çəkilib. Burada, hə, buradan buyuz odun yandırır. Balam, bax, bu taxtanı gedirik, taxta çalmanın yerindən yalvarıb, yaxarıb buna 180 manat verib gətirmişəm. Bundan qışı çıxmaq olar. Mən indən sonra da belə bir kamaz lazımdır ki, mən qışdan çıxım. Mənim balalarım nə ilə isinsin, nə ilə getsin məktəbə, körpə uşağım var, özüm xəstə adamam. Nə qədər pul vermişsiniz buna? Buna 180 manat pul vermişik. 180 manat. 180 manat amma qışı sizi çıxarda bilər də. Hə, qaz olsa, qaz olsa hər ay 100 manat versən, mən buradan dolanaram, gül kimi işlədərəm, polnu yandıraram. 20 manat qoyanda 2 ay, 3 ay qaz ödəyəm. Hə, 3 ay güclü qaz yanırdı, 3 ay güclü qış var.